Biz Washington müstəvisində, platformasında tədbirlər keçirəndə ona nişbin yanaşırdıq. Ki Amerika Birleşmiş Ştatları nəhayət də istəyir ki Ermənistan ve Azərbaycan arasında sülh müqaviləsi imzalansın. Yanaşırdıq. Bəli, yanaşırdıq. Müəyyən məsələlər var idi. Əksinə Ermənistana bir təzyiqlər hiss olunurdu ki, yəni Ermənistan Rusiyanın asılından xilas olsun, nəhayət də bu bölgədə Cənubi Qafqazda sülh yaransın. Sülh yaranması üçün Azərbaycanın təklif elədiyi o 5 prinsipə uyğun ümumi razılaşmalar olsun. Amma sentyabr 19-da baş verən hadisələrdən sonra biz açıq gördük ki, Qərbin hadisələrə münasibəti, ümumiyyətlə eyni zamanda Azərbaycana, Ermənistana münasibəti kəskin dəyişib. Eşanam, gəlin onda buradan elə çıxış eləyək. Sentyabr 19-da nə baş verdi? Azərbaycan lokal antiterror tədbirləri keçirdi və oradakı separatçı yuvasını dağıtdı. Düzdür mü? Bəli. Yəni, separatizmin beşiğini ləğv eləyən, son qoyan Azərbaycanın hansı hərəkətləri, kimləri narahat elədi? Nəyə görə? Yəni ki, bir halda ki, dünya separatizmə qarşı, terrorizmə qarşı mübarizə aparır, Birləşmiş Ştatlar milyardlarla, 100 milyardlarla vəsait xərcləyir, təbii ki, bizə deyil. Yəni, separatizmin məhv olmasını dəstəkləmək əvəzinə, alqışlamaq əvəzinə niyə bugün bizdən onun heyfini çıxırlar? Maraqlıdır, dünya başqa yerdə, Amerika Birləşmiş Ştatları başda olmaq şərti ilə qərb, başqa yerlərdə separatizmə qarşı mübarizə aparır. Amma 30 ildir Azərbaycana separatizm hökm sürür Qarabağda. Eyni zamanda Azərbaycan əraziləri işğal olunur. Dünya bunu görməzdən gəlir. Amerika Birləşmiş Ştatları, Qərb, digər müəyyən o iri güclər bunu görməzdən gəlir. İndiki halda üstəlik maliyyə vəsaitləri ayrıldı. Əlbəttə, yəni dəfələrlə anormal bir məqamdır. Azərbaycan ərazi bütövlüyünün faktiki tanımayıblar. Söhbət ondan gedir ki, biz Qərbin Amerika Birləşmiş Ştatları başda olmaq şərti ilə planını pozduq. Onlar belə hesab edirdi ki, bu bölgə asıl vəziyyətdə qalacaq bunlardan və bu separatçılar da qalacaq burada. İstənilən vaxt onlar vasitəsilə Azərbaycanı təsir edəcəklər, burada siyasətlərini həyata keçirəcəklər. Lakin Azərbaycan heç kəsə, heç nəyə baxmadan Amerika Birləşmiş Ştatlarının hərbiçilərinin, erməni hərbiçilərinin bir yerdə təlim keçdikləri bir zamanda ayın 19-da bir günlük antiterror əməliyyatı həyata keçirdi. Və antiterror əməliyyatı zamanı heç kəsin gözləmədiyi hadisələr baş verdi. Qısa müddətdə ermənilər, separatçılar, separatçı qurumun başına duranlar kapitulyasiya aktı imzaladılar. Ondan sonraki bir həftə müddətində isə ermənilər kütləvi surətdə buradan getdi. Bu, bunların bütün planını pozdu. Ona görə illərlə bunlar nə istəyirdi? Bunlar istəyirdi ki, bu bir yanan ocaq olsun orada, burada bir yara olsun. Bu yanan ocağın ətrafında bunlar siyasətlərini müəyyən eləsinlər. Bir zaman bunlar deyirdi ki, misal üçün, həm də Ermənistana təzyiq edirdilər ki, Rus qoşunları çıxarılsın buradan. Amma indiki halda bunlar, Ruslar buradadır, biz necə eləyək onları itəliyək, onların yerinə keçək, bu bölgəni öz nəzarətimizə keçirək və s. Eyni zamanda açıq heç kəs sirr deyil ki, bu günlə bir xristiyan təşkilatını biz şahid olmuşuq. Bunu gizlətməyə ehtiyac yoxdur və uzun illər ərzində bu ATƏT-in Minsk qrupunun həmsədlərinin hər üçü ermənipərəst mövqeyi ilə seçilib. Amerika Birləşmiş Ştatları da, Fransa da, Rusiya da. İndiki halda da açığı deyim. Biz Rusiyanın Azərbaycanın taliyində nə qədər mənfi rol olduğunu açıq dəfələrlə demişik, deyirik. 44 günlük müharibədə də Rusiyanın prezidenti etiraf edədi. Ki, hərbi deməli, yardımdan da, hərbi köməklik də, hərbi yardımı daxil olmaq şərti ilə Ermənistanın bütün köməkləri biz elədik. Bunları bilirik. Amma İndiki halda bunların, bu qəribin mövqeyi daha agresivdir Azərbaycana qarşı. Yo, biz həmin 44 günlük müharibədə Birləşmiş Ştatların bugün Ermənistan mövzusunda bizə qarşı sərgilədiyi prinsipiallığı görmədi. Yəni, reallıqla barışdı Moskva, tamamilə yəni, yeni şərtlər var idi. Ona yeni görə də biz də obyektiv surətdə bunu qiymətləndirdik. Aha. Obyektiv qiymət verdik biz buna ki, doğrudan da belə sərt mövqe olmadı. Düzdür, biz həmin anda açıq zamanı düz seçmişdik. Hadisələrə düz yanaşdıq. Yəni, zamanlama doğruydu. Tamamilə elə bir kritik məqam idi ki, 44 günü deməli, zaman ərzində biz məsələmizi həll elədik. Bunlar başını qaldırana kimi baxdılar, gördülər ki, məsələ həll olunub və eyni zamanda həm də biz əsaslandırdıq. Bu müharibəni də çox yüksək səviyyədə apardıq. Heç bir mülkə əhalinin burnu qanamadan bu prosesi həyata keçirdik və BMT qətnamələrini biz icra elədik. O dövrə yadınıza salın, Azərbaycan prezidentinin dalbadal müsahibələri var idi. Bizə qarşı olan bütün düşmən mövqeyində olan mega informasiya məkanlarının təmsilçilərini nokaut vəziyyətinə salırdıq və həqiqətləri üzə çıxardıq. Bunlar bir söz deyə bilmədi. Bundan sonraki mərhələdə bunlar düşünmürdü. Heç kəsin ağlına gəlmirdi ki, Qarabağ tam Azərbaycanın nəzarətinə keçə bilər. Xankəndi ətraf bölgələr bunlar ümumiyyətlə düşünmürdü. Həm də onun nəzərə alaq ki, bu Amerika Birləşmiş Ştatlarının bir sistemi var və orada da böyük dövlətdir. Bunları 100%
problem var. Bu misal üçün bu problem bunlar üçün elə böyük problem deyil. Və nəzərə də almırlar. Həm də vaxt itkisi var. Heç heç gözləmir ki, Ermənistanla Amerika Birləşmiş Ştatı hərbi təlim keçirən bir zamanda Azərbaycan birdən bir günlük bir anterior əməliyyat keçirir. Və heç kim gözləmirdi deyirik. Amma bütün, üzr istəyirəm, bütün bunlar nəticə etibarilə sonda ona gətirdi, çıxartdı ki, baxdılar, gördülər ki, bu bölgə artıq yeni sahiblərin nəzarətdən keçir. Yeni sahib bölgənin yeni sahibi Azərbaycanla Türkiyədir. Azərbaycanla Türkiyənin deməli qərbin planlarına uyğun olmayan yeni konfiqurasiya qurması açıq deyim ki, qərbin maraqlarına uyğun deyil. Ona görə oradan bir səslər gəlməsi gözlənilirdi. İstər Fransadan, Avropa İttifaqına daxil olan ölkələrdən, eyni zamanda Amerika Birləşmiş Ştatlarından müəyyən addımların atılacağı gözlənilirdi. Həmin məqam gəldi çatdı.